Kanalımıza müraciət edən Ağsu sakini Rüqəyyə Zeynalova qeyd edir ki, bir neçə həmkəndisi birləşərək onun oğlunu öldürdüklərini bildirir. Lakin 21 ildir ki, oğlunun necə, hansı şərtlər altında öldürüldüyü haqqında xəbər yoxdur və oğlu 21 ildir ki, itkin düşdüyü deyilir. Ətraflı video müraciətdə. Mən Ağsu rayonun Calar kənd sakini Zeynalov Rüqəyyə Muğul qızı. Mən ondan ötürü mənim oğlumu öldürüblər. Mən xahiş edirəm ki, sizə mənim oğlumun ölümün tapın verin. Kim öldürür? Cinayətkərlər, Salahəddin Əhmədov, Tərana Əhmədov, Zabul Dursunalı, Əlbir olub mənim oğlumu öldürüblər. 21 ildir mənim işimə baxan yoxdur. Səbəbi nədir öldürmək? Onlar kimdir? Neçə ildir? Səbəbi nədir? 21 il, 22 il. Nətər öldürdülər, hansı şartlarda öldürdülər, necə öldürdülər? Heç nə, bir nahaq yerə mənim uşağımı öldürüblər. Adın çəkdiyin şəxslər kimdir? Adın çəkdiyi Salahəddin Əhmədov, Tərana Əhmədov. Kimdir onlar? Qovma alaqamız var, yoxsa kimdir? Onlar kənd adam. Nəyə görə öldürüblər oğlunuzu? Oğlunu bir nahaq yerə. Heç nə, haqsız yerə. Nə səbəbdən? Məsələn, probleminiz olub onlarla? O, Salahəddini, anası. Anası gəlib bizə. Gəlib, deyib ki, mənim nəvəmə sənin oğlun güya dadırıb. Mən oğlunu çağırmışam ki, oğul gəl bəri, gör bu arvat nə deyir. Deyib ki, bəs nə deyirsən ay arvat, gedin polisə, deyin, polis gəlsin, araşdırsın. Nə eləyib sizin oğlunuz? Ona mənim nə eləyib? Mənim oğlum heç nə eləyib. Güya deyir ki, nə eləyib? Güya deyir ki, mənim nəvəmi almalıdır. Markə satışı. Almalıdır mənim. Sizin oğlunuz görə nəvəsə satışı. Almalıdır. Bəs hadisə necə olub? Oğlunuzu necə öldürüblər? Oğlumu alladı, baxarıb öldürüblər. Harda? Elə kətdə, elə həmin evlərində. Nə ilə öldürüblər? Necə öldürüblər? Nəsər öldürüblər onu bilmirəm. Hansı kənddə? Hansı rayonda? Calayır kəndi. Ağcı rayonunun Calayır kəndi. Də öldürüblər, mənim oğlumu. O sizin dediyiniz adamlar, Calayır kəndin sakinləri olub? Hə, hə, Calayırın sakinləri, Ağsu rayonu Calayırın sakinləri. Bir dakika, beşə baxdım. Cinayət işi qaldırılıb? Hə, yox, yox, qaldırılmıyıb. Mənim oğlumun düşmənlərin... Ana, ölüm səbəbi nə qoyublar ki, cinayət işi qaldırılmıyıb? Ölüm səbəbi deyəndə ki, heç həmən elə sataşıb. Nə ilə öldürüblər? Necə öldürüblər? Yox, onu bilmirəm mən. Mən... Soyuq silahla öldürüblər, boğub öldürüblər. Bilmirəm da, o bilmirəm da başqa. Bizim... Cəsədi görməmisiniz? Meyitdə, hansısa bir zorak edilmər. Bir gün Sırat Ələkbərov bizə gəldi. Dedi ki, Axan əmi, sənin oğlu nətər olmağın, nətə, harada olmağın mən sənə bir həftəyə deyəcəm. Elə oldu ki, o kimdir? Günlən... Ağaxan kimdir? Nəyindir? Atasıdır. Mənim yoldaşımdır. Hə. Elə oldu ki, bu bir həftə bizə məlum. Mən dedim ki, ay bala, qadıqoyalım. Bir həftə gecdi. Mən tez elə. Dedi ki, Ağsu polisinə zat vermişəm. Xəbər vermişəm. Elə oldu ki, 3 gündən sonra Sırat Ələkbərovu öldürdülər. İki qanı bir yerdə batırdılar. Zabul Dursunəliyevi tutuldu. Deməli, Sırat, sizi oğlunuzu öldürənlərdən biri idi və sizə dedi ki, oğlunuzu... Yox. O sizə demiş ki, oğlunuzun ölüm səbəbin deyəcəm. Ona görə də... Ona görə də... İki qanı bir yerdə bağladılar. Onu necə öldürüblər? Onu da... Boğub öldürmüş. Boğub öldürüblər, atıblar Kürdəmir rayon, Veşə zonasına, suyun içini atmışdılar.
Amma sizin övladınızın necə öldürülməsini bilmirsiniz? Yox, yox, bilmirik. Bilmirəm, hələ bilmirəm ki, mənim oğlum... Necə harasa şikayət eləmişsiniz ümumiyyətlə? Yox, yox, mən çox şikayət eləmişəm Ağsurayınla. Ağsurayınla. Ki, mənim işimə baxsınlar. Ümumiyyət, oğlunuzun meyitini görmüsünüz? Yox, yox. Xəbər yoxdur oğlunuzdan? Yoxdur, yoxdur. Və siz şikayət edərkən? Mən hələ 76 yaşım var. Onu deyin ki, 76 yaşım var mən. Siz neysiniz? Cinayətkar Zabıl Dursun Əliyev ilə əlbir olaraq qardaşım Feyruz Zeynalovu qətlə yetirmişdir. Mən bu haqda Kanal 13-də müsahibə verəndən sonra Ağsu prokuroru məni sağ olsun çağırdı. Qısa da olsa, çox qısa qəbul elədi. Düzdür, ancaq sağ olsun, mən o adamdan bir pislik görmədim, ancaq qəbul etdi, sağ olsun. Ancaq mən o danışığından başa düşdüm ki, aramızda gedən söz-söhbətlərdən başa düşdüm ki, bu insan, bu prokuror, bu işi açmaq iqtidarında deyil. Niyə görə? Siz çox sağ ol deyirsiniz. Sonra da deyirsiniz açmaq iqtidarında deyil. Açmaq, çox səmimi qəbul edir. Bu olar, deyirsiniz. Yox, onların iş üslubudur da bunlar. Belə insanları yaxşı rəğbətlə qarşılayırlar, yola salırlar. Yaxşı, söhbət sizin qardaşınızdan gedir. Qardaşınız itkimi düşüb, yəni necə xəbəriniz var, onu deyin. Mən qardaşım əvvəlki çıxışlarımızda deyib anam olayı ki, onun nənəsi gəlib. Nəvəsin Gülyar Bakir Əliyin bozulduğuna qayrıb deyilir. Onun üstündə bunlar bizə vaxt veriblər axşama zəncək anama. Mənə vaxt veriblər. Yox deyin, siz bu qızı alırsınız, almırsınız. Bu uzun söhbətdir, onlar var müsaadə. Dəvət edir, qabaq. Gedəcək. Bu prokurora mən bildirdim ki... Mən prokurora bildirdim ki... Prokuror deyir ki, bizə yeni məlumatlar çıxışında deyim. Bəli, mən çıxışımda qeyd eləmişəm ki, yeni məlumatlar verəcək. Ancaq o təqdirdə ki, burada 120-ci maddə ilə cinayət işi açılacaq. Dedi ki, əsaslar verdim ki, burada hər iki tərəf bildirir ki, burada Feyruz Zeynalov öldürülüb. İstəyir zərər çəkən, zərər çəkmiş kimi biz iddia edir ki, anam öldürülüb falan kəsdər tərəfdən. O tərəfdən də həmin Salaməddin Əhmədov iddia edir ki, bunu dayısı Malik Qəmbərov öldürüb. O biri tərəfdən isə onun yeznəsi, özünə məxsus internet sərbəzində qeyd edir ki, Feyruz Zeynalovu ailə üzvləri hamamda boğaraq öldürür. Bu faktları araşdırın, prokurorluğa dedim ki, siz araşdırın bu faktları. Dedi ki, onlar elə belə iddiadır, elə belə onun əsasında cinayət işi açmaq olmaz. Mən bildirdim ki, nətər olun onda siz 125-ci maddə ilə hansı qanuna uyğun olaraq 125-ci maddəyinə, özünə qəsd maddəsinə cinayət işi açıyorsun. Yaxşı, açmışsınız, səhv eləmişsiniz. İndi 120-ci maddəyinə cinayət işi açıyorsun. Prokuror bildirdi ki, yox. Prokuror bildirdi ki, yox, yeni məlumatlar veriyorum. O belədir. Özü yazmayıb. Ramil Əsadov deyir ki, xakirlər yazıb. Mən başa düşmürəm. Bu, o səhifədə daha 10 dənə məlumat var əlimizdə. Birini prokurorluğa təqdim eləmişim. O öz ailəsindən danışır, ailəsində rahat olduğu ilə danışır, yazışır başqa bir vətəndaşla. Bu nətər olur ki, xakir bunun səhvəsinə girir, araşdırır. Ondan sabahı mən qeyd eləmək istəyirəm ki, prokurora dedim orada ki, qardaşım Feyruz Zeynalov barəsində 120-ci maddə ilə cinayət işi açılmalıdır və Siraz Ələkbərovun Zavul Dursun Əliyev tərəfindən öldürülməsi faktının yenidən araşdırılması, bunlar bir-birinə əlaqəlidir. Bu faktlar araşdırılmalıdır, qeyd olunmalıdır ki, burada görək, bunların bu cinayətin bir-birinə var, əlaqəsi ya yox. Çünki mən ağızdan ağızdan cəmatın danışdıqlarından hələ eşdirəm ki, burada cinayət düzgün araşdırılmıyor. Mənim, siz qeyd elədiniz ki, sizin qardaşınız itkin düşüb, yoxdur. Siz nə bilirsiniz, bəlkə sağdır. Sağdır, axtarışını tapsın versin də. Axtarışa verir. Və nətər bu cinayət işi açılır. O itkin olduğu üçün ölümü ilə cinayət işi açılmıyor. Axtarışa verilib onu. Axtarışa verilib, bir axtarış da verilib, indi verilib. Dəfələrlə, bu məsələnin açılmamasında, əsas məsələ, anam da qeyd elədi. Əvvəldən
qohum polislərin bu işə müdaxiləsidir. Ta əvvəldə. Onların qohumlarının polisi. Bəli, onların polislərin qohumunda işləyən polisləri və bugünkü gün Ağsurayın polis idarəsinin rəisi Fəxrəddin Abbasov və Salamədin Əhmədovun bandisizmində işləyən oğlu Ədil Əhmədov bu işin tam başında durublar. Qoymurlar, var gücləri ilə, yan görə, var gücləri ilə bu işə qol qoyurlar ki, bu iş açılmasın. Biz də tələb edirik baş prokurorluqdan ki, bizim istəyimiz odur ki, baş prokurorluğun xüsusi nəzarəti ilə Ağsurayın prokurorluğunda bu iş aparılsın, qanunun aidiyyəti qorunsun, qanuna hörmət olunsun. Ölkə başçısı bu haqda dəfələrlə danışıb, Məmur özbaşınalığından. Orada qeyd eləmir ki, hüquq mühafizə orqanlarının bu özbaşınalığa aidiyyəti yoxdur. Siz bu 21 ildə Azərbaycan Respublikası Baş Prokuraturasına qəbulda olmuşsunuz. Olmuşuq, 1 il bundan qabaq. Ata məşğul olub bu işlə. Biz Rusiyada olmuşuq, çörək qazanmışıq, xəbərimiz olub. Bu iş mənə şəxsən onda məlum olub ki, mənə qarşı cinayət işi qaldırdılar, mənə tuturdular. Yan görə yarabat. Sizin ya? Məni tuturdular, orada nə bilim, internetdə tuturlar nə demişdim, nə deməmişdim. İcbari iş verildi. Həmən salamın başlığı. Mən amnistiyə düşdüm. Həmin o tutanda anam cəhə dayanıb durmayıb. Bizim heç nədə xəbərimiz yox, mən Rusiyada olmuşum. Anam dayanıb durmayıb, dayım oğlunun yanında deyib ki, vay, bunlar bir oğlumu öldürüblər, ikinci oğlumu da tutdururlar. Ondan sonra bizə bu işlər məlum olub ki, bu iş nə nəcarada olub. Bunlar da valideyn hissiyatı da, bizdən gizliyə bilər ki, bu bir balalarında belə məhv olub gedər də. Ona görə yan ki, valideyn olanlar bunları başa düşə bilərlər. Mən də bir valideynəm, mən də başa düşərəm. Evladımın birini yoxa çıxıb, istəyərəm ki, o birilərdə xeyir. Heç kim istəmək. Beləncində biz baş prokurorundan tələb edirik ki, bu iş xüsusi nəzarətə götürülsün, Ağsurayın prokurorunda bu iş açılsın, açılsın. Əgər 5-7 gün ərzində ultimatum vermirəm, 5 gün 7 gözləyə bilərik, biz bir ildən artıq bu işi gözləyirik, heç bir faydası yoxdur. O əmələ gəlmirsə, Azərbaycan Respublikası bu işə qol qoymursa, açılmağına şərait yaratmırsa, onda biz gedək başqa yerlərdə öz dərdimizi sərf edək. Beynəlxalq təşkilatlar, Avropa Şurası, Avropa İttifaqı, insan hüquqlarına, BMT-yə, insan hüquqlarına ya, kömək eləyək, görək onlar nə deyəcək bu məsələ barədə. Baş prokurorluqdan sorğumuza cavab olaraq qeyd etdilər ki, Ağsu prokurorluğunda bununla bağlı cinayət işi açılıb, lakin vətəndaşların qeyd etdiyi faktlar öz təsdiqini tapmayıb, həmin şəxs itkin kimi qeydiyyata alınıb.